么那好什么的，那什么的，该他的别人是没。爸，咋啦嘞？那啥时间的？我谁在呢？还不知道。啊，他平时干什么的？那是妈咪的嘛。三男同学，听到个。我买点彩铃的，得了我妈为什么写的？sevme sen beni çekemezsin. Uşaklar söz verirler ki gelen defa bak el aslından getirsin. Baş üstüne şahınız kalaları onlara bir heftenin içinde öyle bir kef versin ki oradan kaydıma hiç ağıllarına bile getirmesinler. Bizim bu dəqiqə əlimizə bulma oynayan vaxtıdır ya. Darıxma, darıxma. Sen arkayın git kızım. Günü bu gündən onun üstündə nəzarət olacaq. Özü də çox güclü. Xahiş edirəm, bir də belə zarafat eləməyəsən. Sən buna zarafat deyirsən? Buna başqa nə ad vermək olar? Başını sürürsən qapınızın ağzına, xəbərsiz ətərsiz. Şəlaləni məktəbdən götürürsən. Zərifə, biz mütləq görüşüb söhbət etməliyik. Sən nə danışırsan, Rüfət? Atam bilsə, qiyamət qoparar. Nə olsun, bu onsuz da əvvəl axır olmalı. Mən yorulmuşam, Rüfət. Mən rahat öz həyatımı yaşamaq istəyirəm.
sən əmi. Ana, gələn dəfə ata da gələr də bizlə. Şalara, sən nə dedin? Ata? Hə, ata, ata bizdə qalır da. Bəs. Bəs mən niyə demin? Anam qoymurdu. Zərifə. O sizdədir? Hə, bizdədir. Bəlkə mənə izah eləyəsən. Məsələ sən fikirləşdiyin kimi deyil. Mən sənə sonra hər şeyi başa salaram. Yaxşı, yaxşı. Bugün axşamüstü görüşəcəyik. Həyata yox. Mən iş yerinə gələrəm. Gedək şələyə. Gəlin, qoy siz götürüm. Yox, lazım deyil, biz özümüz bu. Sinat olmuş deme aşağına sen. Yedeleri çöle tökülmüş. Oo, olmaya ortada eşit mehabbet var. Nerede? Olmaz mı yer? Niye olmur? Olanlar. Söz de ders soruşuram. Allah başa can eylesin. Yaşı. Gel sohbetimizi devam ettirek. Vaktimiz azdır. Eşidirim seni. Bir saatten sonra aeroportta olmalısın. Bizim uşaqlar kızları oraya getirecekler. Yaxşı, de görüm o kızlar necədir? Babadılar. Pis değiller. Aha. Bu defa orada kalıp işleme hevesinde olanlar çoxdur. Həmişəki kimi şəhərdə bələdçiliyi İsmail edecek. Yarında saxla. Kızların işe düzeltilmesi bir haftalık turist seferi bitenden sonra olmalıdır. Başüstü. Şahnaz xalaları onlara bu bir həftənin içində elə bir kef görsətsin ki, oradan qayıtmaq heç ağıllarına belə gətirməsinlər. Yaxşı, sənə də Əsmənin qanararı necə olacaq? Yenə əvvəlki qaydada qalacaq? Qanarar dəyişməz olaraq qalır. İş təmiz görülsə, sənin qanararında dəyişiklik ola bilər. Doğrudan, mən ölüm varanda sənin əl açıqlığıma. Mən ölüm kişisən. Samedim, çay soyudu ki, iç də. İçirəm, ceyram, içirəm, içirəm. Deyəsən, qısqanlardı sənin bu ceyramın. Yaxşı, keç otağa, katibədən bileti, bir də sənətlərini götür, tələs. Yoxsa gecikərsən. Oldu. Aa, sən də buldun söhbət. Gedirin. Lan, biz də başımıza salmışıq, qonun kimin aşağı. Ya da yürüyüş vermeyen de onun için belli yürüyüş. Ulan şimdi güzüş görürdü. Bəsdi be. Bəsdi koca arvatlar kim değildin. Bunların öz işleri var bizim öz işimiz. Sen karışma. İşte. Karışma karışma da ne ineyim ben? Karışma. Boş tanış. Özü de özünden çıkma. Gel dağımcım. Qarışma, qarışma, qarışma. A, sən də, mən də az risk edirəm, hə? A, dünən bilirsən, nə oldu? Heç bilirsən, hə? Dünən bir dənə qızın üstündə az qaldılar məni yoxçusunlar. Hə? Bir dənə qızı yola gətirincə, ilk dili tökürəm, əmə? Hə? Xəbərim var bunlar. Ancaq aldığımız nədir? Qəfil quruş. Cırtqoz olma, qarabala. Vaxtsız banlayan xoruzun aqibəti bilirsən də necə olur? Mən nə edirəm? Bax, mən nə edirəm? Mən haqqımı tələb eləyirəm də. Sənə məhtəl qalmışam mənə. Özüm ölüm, mən sənə məhtəl qalmışam. Baş düşdü sən, şefin sağ əli səni. Ancaq bura gələ pullarda xəbərin yoxdur. Mən ölüm, mən sənə məhtələm də, məhtəl qalmışam. Rabbala, yadında saxla. Bomba heç vaxt hərb olmayıb. Mən neynədiyimi yaxşı bilirəm. Bu işin axırı yoxdur.
Keçdi Səməd ağa ilişəcək. O da ki, indi bizə peşqə olmaq daha sərfəlidir. Şah hər yerdən göründüyü üçün tez də qurulur. Amma peşqə yavaş-yavaş gedib şah da ola bilər. Çatdı sənə. Aha, çatdı. Bomba, sən nə siyasətin adammış sana, mən səni tanımırdım da. Mən təpədən dırnağacan siyasətdəyəm. Sənə də məsləhətim budur, mənə qulaq asasan. Yerli, yersiz, barnavı hər yerə soxmayasan, özün də səbirli olasan. Nə qədər səbirli olmaq olar, hə? Sən bilirsən indi bizim neyniyən vaxtımızdır? Hə, neyniyən vaxtımızdır? Bizim bu dəqiqə əlimizin pulman oynayan vaxtıdır, ya? Səbirli ol, səbirli ol, darıxma. Oynayacaqsan, pulman da oynayacaqsan, maşınla da oynayacaqsan, darıxma. Gəl, gedək, şəfə məlumat verək. Nə axtar? Özün yaxşıdır. Mənim bura gəlib getməyim sən hikmətin balası. Səməd ağa mənim zövqümdə olan kişilərdən deyil. Mənə çürükü beləmirəm də. Yox, görürəm qısqanırsan. Qorxursan kişi əlimdən ala. Onu mənim əlimdən heç kim ala bilməz. Səməd ağa məni dəricəsinə sevir. Doğrudan, bəs sən necə? Məhəbbət qarşılıqlı olur, eşitməmsən. Balası. Sən bu yolu gedəndə mən qayıdırdım. Halal xoşun olsun. Keçirmisən əlbə, fırlad özün üçün. Sən elə danışırsan, güya ki mən yaxşı da. Mənə də yox da. Buyurun. Şəhər, dediyim ki, mənə Rüfət bir qızla görüşür. Qızla? Uşağı da var. Uşağı da var. Ver. Mən elə belə də bilirdim. Nə var? Doy olsun. Bu barədə sonra. Şahaz xanım, yuvarlısınız. Gelirəm, gelirəm. Ceyran xanımla tanış olurdum. Anam bacım olsun. Elə şirin xanımdır ki, adam az qalır onu yesin. Bəli. Ha? Yaxşı, oldu. Bugünkü reis təxirə salmır. Sabah uçacaqsın. Hə? Vaxtınız var, gedin istirahət edin. Buyurun. Sağ olun, yaxşı yol. Sağ olun. Buyurun Ceyhan Hanım, buyurun. Buyurun bomba verin. Söhbətiniz nə olsun şəhdi elə? Samidik, heç mənim bu arvatda xoşum gəlmədi. Niyə? Adamı elə sancır. Mən də onun cavabını yaxşıca verdim. Nə dedin ki? Dedim ki, mən Samidikı lap dəlicəsinə sevirəm. Leyli kimi. Afərin, afərin, yaxşı demsən. Gələk ona deyəydin ki, yazıq Səməd ağa. Məcnun olub düşüb səhralərə.
Size kim lazımdı? Qonaqların necə diqqət edişim? Qonaq başımızın ağasıdır. Buyurun içəri. Mən bu məhəllədə olmam. Adım da ki, Vahiddir. Vahid? Vahid yəni tək, hə? Ay, sağ ol. Əsl mənim adamdır. Düzdür, ağa Vahid olmasam da. Bəzi şeylərdə oxşamışam qədəşə. Araq-malaq necədir sənin üçün? Davayı uğraq. Necədir sənin üçün? Siz laf aləmsiz ki. Yaxşı, buyurun əyləşin. Ay, sağ ol. Bir dəqiqə. Amma yeməyə bir şey təşrif edə bilməyəsəm, gələk bağışlayasız. Deyim yox, deyim yoxdur, canın sağ olsun. Gül vurmuşsan qədiş. Sevirsən bu qızı. Nədən bildin? Beləliyimə baxma. Başım çox çəkib qədiş. Sevməsən belə çəkə bilməzsən. Mən də uşaq vaxtı qonşuluğumuzda bir rus qızını sevirdim. Ha, adı da İraydı. Kuklaydı zalimin qızı. Elə birinci meyxanamda bax onda yazdım. Qədiş deyirəm burada heç səs yoxdur. Bəlkə o meyxandan bir ikkəmə deyəsən. Yax hələ. Gülməli çıxar. Ey, görürəm, yaxşı oğlan oxşayırsan. Özün də böyük işlərlə məşğulsan. Biz balaca adamlarıq. Amma ürəyimiz böyükdür. Özündən müqayət ol. Sənə sağlığa. Özündən mağayət ol dedin. Nədir, yoxsa məni öldürəcəklər? Öldürməyə deyə bilmərəm. 100% bilirəm ki, sənə pislik eləmək istəyən adamlar var. Bəli. Hə, sən yəqin mənim emalat xanamın dağılmasını eşitmirsən. Mən onları gördüm. Amma qaranlıq olduğundan tanıya bilmədim. Düz deyirsən. Ha. Bir baraca da sağlığa vurmuşdum. Dallarıca qaçdım. Ayaqlarım dolaşdı bir-birinə, yıxıldım yerə. Çox sağ ol, Vahid. Qədiş, mən sənin yanına sağ ol qazanmağa gəlməmişim. Gəldim onu deyim ki, nə vaxt çətinə düşsən, mən sənin qulluğunda hazıram. Bir də sağ ol. Vahid sən ki, Vahid. Bugündən biz sənin olduq, necə deyərlər, ayrılmaz dostlar. Ha, kızlar, necəsiniz? Yaxşı olun, yaxşı olun. Bak, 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 bak. İndi mən sizi Şahnaz xanımla tanış edirəm. Şahnaz xanım da sizin kimi turistdir. Amma sizdən fərqli olaraq o oralarda biraz çox olur. Odur ki, kimin bir problemi, kimin bir çətinliyi olsa utanıb edəmədən Şahnaz xanıma müraciət edə bilər. Onun da neçə bir iş var. Bir həftəlik səfərdə gedib gəlib gələcəklər. Mənimki isə Almeriyyədir. Aa! Uçan be! Yaxşı kızlar, baxın. Mənim fikrim biraz orada qalıb işləməkdir. Kömək edərsiniz mənə işte. Çalışaram, kömək edin. Orada niyə qalmaq istəyirsən ki? Burada problemlərin var. Hə. Oğlanla.
Hə. Atıb səni? Yox, mənəcəm. Aramızda bir şey olur? Yaxşı, fikir eləmə. Mən səni kömək edərəm. Bu, indi çox qızların başına gəlir. Cavanlığın səhvləridir də, neynəmək olar? Eybi yoxdur, mən sənə kömək edərəm, hər şeylə keçib gedər. Gəl, gedək. Bir baş aeroporta! Aeroporta! Kızlar, kesti itibayı fəhd eləməyə! Gedin, gedin! Bunları da belə yola saldıq. Gördün də? Yaman şeydi bu Şahnaz xanım, o söz saxdırmaq da olmaz. Aa, gəl bir olmasın, mən onu tanıyanla elə aeroportlarda görmüşəm. Biri sənlədi, ooo! Dəhşət! Deyirəm bomba, yaman yorulmuşam, deyirəm bir gedək kef çəkək, kef. Yox, ara bala tələsmə, bir dənə də iş var. Gedək onu da həll eləyək, sonra iki qardaş qəşəkcə gedək otura, yiyək iki özür. Nə işdir? Kef tapşırır yenə? Mən tapşırıram. Maraqlıdır, maraqlıdır. Hə, deməli belədir, bizim şefin oğlu, o gülməşəkər Johnny qayıdıb gəlib. O bizim uşaqların toruna düşüb. Kimi? Rafiq gəlin. Rafiq gəlin? Aaa! Rafiq gəlin toruna düşə bilirsən nə olur ala? Ala narkoş olur, narkoş. Deməli məsələ belədir. Dima mənə zəng eləmişdi. Onların malları qutarıb. Buradan gedirsən Dimanın yanına. Ondan 3 paket götürüb aparıb verirsən Rafiq gəlin. Rafiq də o paketin pullarını Johnny-dan alıb verəcək sənə. Başa düşdün? Valla başa düşdüm, sən dahi sənə. Şefdən ancaq bunu bax bu yollan almaq olar. Başqa cür ondan pul almaq olmur. Qarabala, amma üçüncü adam bu söhbəti bilməməlidir ya. Mənə inanmırsan? Yo, inanıram. Elə belə söz gəlişi dedim də, necə deyərlər. Davirək. No, pravirək. Gəlmədən, şahanədən, gəlməkdən, gezməkdən, məhəllə məktəbdən, bir yerdə, hə, gecəcə gəzməkdən. İlk sevgi, məhəbbət, beləncə yarandı bu dali, yüzmə gecəndə qaradı, o bilmədi, nədən başladı soyulluq. Gün gəldi, görüşlər kəsildi, bir yoluq, qalsa da sevdiyi uşaqlıq illərində, yaşadı sevgi, yüzəyində, həlində, bir gün... Nə yazısı gəlidir, yalqız, bir yerində Yox, mən istəyirəm ki, özüm verəsən, özdəki tək siqaret yoxdur, sən mənim istəyirəm. Yaxşı, bu sənin kalyan. Bu isə siqaret, buyur. Bəlkə yandırım? Pis olmaz. Buyur. Nəsə gözümə bir təhər deyil sənə. Yox, mənim qayıqlım zordur. Qayıqlım da zor deyil, canım mənim. Özümdəki az içirsən, heç nə başa düşə bilmirəm mi ya? Az, bəlkə bizimlə günün xoş keçmir, hə? Bəlkə sevgilisi yazmaz şüphələ. Aaa, doğrudan ha. Bilin ki, gönlüm, hələ indiyənə kimi yazımdan çıxarda bilməkcəm olacaq. Bax, o nəyini sevirdim. Acın, gecin, bütün biriydi də. Heç nə anlamıram. Biz onunla qırılmışıq səninlə. Doğrudan. Mən bilirdim ki, sən ağlı olmasan.
Mən buna ən meymindim. Haçan da atacaq sanırım. Evədə lazım mıydı? Yox, sənmə. Mən yox. O mənə atdı. Belədir. Deməli, aramızda nəyisi oldu? Səbirə, qutaram bu söhbəti, bəs. Yaxşı, yaxşı. Evi yox. Mən belə şeylərə pis baxmıram. Necə də olsa, o kişidir axı, düz deyil. Axı, axı o məni bağışlamam. Mən sonra çıxım getdi. Hara getdi? Hara, hara. Xaricə. Yəqin ki, özünə təzə kavalər axtarmanı getdi. Hə, John? Neydi ben centlemenler? Hayş edirəm. Bir-bir gəlin bu mürcəli sehirli ah tozun damına bax. Hadi qalasan. Bu ah ölüm. Gəlin bu ah dünyanın dadına baxın. Son nöqtəyə yaxınlaşmaq, olmamaq qorxusunu aşmaq, əsliyyətlə rahatlaşmaq. Buyur da, canım. Qorxur ki, babası onu nakaza dedi. Bura bax, mən evə ayıq başına getməliyəm. Onun belə şeylərdən zəhləsi gedir. Ah, doğrudan ha. Sən axı babanın yanına bugün ayıq getməlisən. Bizə pul lazımdır axı. Hüseyin, malların pulunu verməliyik. Hə, Johnny, bu dəfə malı borca götürmüş. Amma uşaqlar söz veriblər ki, gələn dəfə lap əlasından götürsün. Johnny, bəs sən mənə axı söz vermişdin. Babadan çox qalacaqsan, biz də xaricə gedəcəyik. İndi mümkün deyilsə bunə. Mən özüm təzə gəlmişəm. Bütün pulları da leyfi eləmişəm. Heç bilməyəm, papağın üzrə necə baxacaq? Ona nə cavab verəcəm? Burak! Burak sənə deyirəm! Burak! Burak! Alçalım mən çox! Mən istəmirəm! Hara geçsən? Məni burada heç bir şey yoxdur. O öz elə istədi. Qəs yox. Qayfımızı lom peynə. Bəli, narahat. Sənin gələcəyin üçün narahat. Ayfa, mənim oğlu baxın, neynəmişəm? Səndə heç azacıq da olsa məsuliyyət deyilən şey yox. Sən öz gələcəyini düşünmürsən. Görürsən ki, sənin üçün mən əlimdən gələn edirəm. Ne istəyirsən? Pul, para, maşın, alıb veririm. Ne istəyirsən, alıb veririm. Bəs sən neynirsən? Səhərdən axşama kimi Allah bilir. Haralarda meyillənirsən. Bəzən heç evdə də gecələmirsən. Sənin indi ata-anaya, bacıya dayaq duran vaxtındır. Heç bircə dəfə də olsa maraqlanmırsan bacının vəziyyəti necədir? İşlərin necə gedir? Ayba, bacıban oğlu bax. Evi, eşi, ailəsi, daha bundan artıq nə istəyir? Rüfət də yola getmir.
Ay, öz istəyib gedib də. Zorla ki, verməm sən qızı. Deməli səhv edib. Bizimki kasıb küsubla tutmaz. Mən hələ o vaxt onu başa salmağa çalışmışam. Başa düşmür. Öz aramızdır. Bu sənə də aiddir. Nə mənim? Evlənmək mənasında. Ay, yaxşı da. Mən hələ son. Hələ mənim nə yaşım var ki, evlənim? Bravo. Mənimlə söz güləşdirmə. Mən nə etdiyimi yaxşı bilirəm. Səni öz başına qoysam, kasıbın lütün biri salacaq səni öz toruna. Necə ki salıb. Kimdir o qız? Səndən soruşuram. Kimdir o qız? Allah'a and olsun. Mən onu bu şəhərdə dili-bili bitirərəm. Zəhmət Səhmə, ha. O özü buyun çıxıb getdi. Ara. Xarici ölkələrin birinə. Xarici ölkəyə? Bu hansı xarici ölkədən danışır? Bəlkə o qız elə mənim bugün yola saldığım qızlardan biridir? Hə. Görəsən onlardan hansıymış? Nəysə, elə yaxşı ki, cəhənnəm olub getdi. Sağ ol, bunu mütləq evdə qeyd eləmək lazımdır. Gedək, ananı da sevindirək. Ata, sən nə yaxşı ki, sən gəlir. Görsən, uşaqlar mənə görürlər. Onlar elə bilirlər ki, mənim atam yoxdur. Qoy, indi görsünlər və inansınlar. Elə isə onda, bundan sonra həmişə özüm gəlirəm dalınca. Urra, nə yaxşı. Gedək qatara minək də. Hansı qatara? Bir tarafı var, bu hərifi ilə başlayır. Funikulyor? Hə, elə Rüfət əmi deyirdi. Rüfət əmi? Sən Rüfət əmini halda görmüşsən ki? Keçən dəfə Rüfət əmi gəlmişdi. Sonra anaya zəng elədi. Dedi ki, şəlalənə uğurlanmışam. Elə gülməliydi ki. Sonra nə oldu? Sonra anam da gəldi. Biz çoxlu-çoxlu qatar sürürdük. Ata, sənə nə oldu? Gedək də. Yaxşı, gedək. Hədiyyəm çatmırdı. Oğlum axtarıram. Nəyə gülürsən, ay qız? Taytuşumam səni. Yox, ay xanım. Yadım Əhməd hardadır kinosu düşdü. Siz də Nərgiz xala kimi oğlunuzu axtarırsınız. Əhməd hardadır? Bəsdir, ay qız. Qız uşağa ağır oturar, batman gələr. Mən itibarın anasıyam. Mənim oğlu burada işləyir. Bağışlayın, xanım. Tanıya bilmədim. İtibar biraz olar çıxıb. Demədi, hara gedir? Yox, demədi. Tələsik getdi. Nə olub? Hə, lazımdır. Bir həftədir evə gəlmir. Eybi yoxdur. Qoy bir mənim əlimə düşsün. Qızım, sən bir yerdə işləyirsən onunla. Bilməmiş olmazsan. Hara gedir bu? Sənə deməmiş olmaz o. Aa, yadıma düşdü. Bu yaxınlarda bir giyim mağazası var. İtibarın orada bir tanışı var. Adı Zərifədir, hələ bir balaca qızı da var. Bax, mən elə o qızı axtarıram. Ay qız, Zərifə sənsən? Mənəm? Çıx bayra, sənə sözüm var. Mən işləyirəm, işləyirəm sizə. Çıx bayra deyirəm sənə, yoxsa biyabır olarsan. İtibar hardadır? Siz o nəyisiz? Mən anasıyam. Bilmək istəyirəm, sən onun nəyisən? Onu oğlunuzdan soruşum. Oğlumu görürəm ki, hələ bir soruşum da. Mən deyərim ki, siz bugün gəlmişdiniz. Bura baxıq, mənlə belə danışma ya. Sən öləsən, saxlayarım səni burada. Ayıb deyil, bu nə söhbət deyilirsiniz? Yalançı elə bağırdı ki, doğrunun bağrı yarıldı.
Ayıp sənə olsun ki, gül kimi uşağını salmısan cəngübə. Bir uşaqla sırınmısan oğluma, kül mənim oğlumun başına. Qulu xanım, xayiş edirəm, səs-küy salıb cəmaatı bura yığmayasınız. Sizin oğlunuz mənə lazım deyil. Lazım deyil, qaytar ver özümə. Qaytar. Mən onu saxlamıram, hə? O özü məndən əl çəkmir. Hə, o da olmaz, düzdü çıxmaz. Yaxşı deyiblər, bura bax, sənə deyirəm. Əgər o bu axşam evə gəlmədi, birbaşa gələcəm sizə, bildin? Zərifə. Hə? Daha qalışıq. Bir yerdən. Niyə ağlayırsan Zərifə? Nüfrət edirəm özümə. Hamı məni təhqir edir. Bizmişim, bu yaşamaqda cəhənnəm əzab. Bir yandan atam, bir yandan Etibar indi də bu arvad. Bu arvad kimdir? Etibarın anası. Yaxşı ağlama Zərifə. Biz səninlə ciddi söhbət etməliyik. Məncə bizim bir-birimizlə deyiləsi çoxlu sözümüz var. İndi qulaq asın, mən də sənin həyatının bəzi uğursuz anlarını danışam. İstəyirsən, danışmaya bilərsən. Qoy danışım, xahiş edirəm. Danışan da adam yüngülləşir. Danış. Qəribədir. Bizim talilərimiz arasında qəribə bir oxşarlıq var. Bugün sən öz atanı xilas etməkdən ötürü məcburən Etibarla birləşməyə razılıq vermişsən. Bu vaxtlar mən də belə bir addım atmağa məcbur oldum. Kamili sənsən, salam. Sənə dönərim. Sağ ol, yaxşı. Vaz, təcili iş var. Günü bugün Sabir kişini işdən çıxarırsın. Bəli, bəli, bizim qudamız. Eynər lazım. Getdilər. İşimiz var da, yəni gözlə bu rəssam müəllimi gəlsin. Olur ki. Ged otur gözlə. Gedim də. Olsan, yumuşak dese bazdırır. Bana şaratmak lazım değil. Nedi? Düz demirəm? Yoksa sözlerim hoş olacağım mı? Yok. Bu böyle değil. Kardeş, bazlık nece olur be? Kızların biri gelir, biri gelir. Biri gelir, biri gelir. Özü de nece kızlar? Kuvar için. Sözler edin ki,
Hələ sənin danışmağa dilin də var. Əzəbək, sən bu məhləbəçiləri kişi saymırsan? Muhtusan bura qız gətirirsən. Fikirləşmirsən ki, cəmaatın anası, bacısı bu həyətdə yaşayır? Hə? Düz demirsiniz. Düz demirsiniz. Nəyi düz demirəm? Nəyi düz demirəm, hə? Görmürəm, buranı çevirmişsən publik lidoma. Bu kimdir belə? Bu Ceylanı deyir. Ooo, bayaq buradan gedən maskadır. Deyirəm, bəlkə öltürəsən mənə. Bomba şey. Denirsən, ha! Güzelim, arıza alın, ya eks salıp sağare, kurşidi cemalın, çok nazlı güzeller yetiriptir koca dünya, minnen biri olmaz, yine menanda misal. Vahiy! Yenə məcnunsan ol şux neşti, biçarə, sənin də yox imiş əqli kəmal. Təətən, adəm mən ölüm, kif deyib vahid, sözə baxa, amma nə deyib. Heyf ki, mən onun kimi deyə bilmirəm. Bəlkə, azırıram mən. Yax hələ, vırmaqdan olsaydı, indi alqaşların hamısı dönüb olmuşdular, hərəsi bir şair. Amma Vahid təkdir. Bir dənə. Ah, deyə. Alkaşın biri de uzanıp burada. Ha, abedbeht. İçe bilmirsen içmede. Da gül kimi arağın adını niye biabr eliyirsen? Ha, stavaye. Poez paşol. Ben ölüm. Hiç gör vecine değil. Ha, sen ne değil ha? Stava! Ülfet! Ara kardeş! Ara seni kim bu hala salıp? Vahid sen. Ülfet! Kömeyle
yatmırlar içeri. Kalk, kalk görüm. Ay. Gel görüm. Kim? Gel Ömer, gel. Bir bağırca düz. Gel. Kim lan bunlar? Kim seni bu ağa salın? Yakış. Düz biraz düz. Ay biraz yavaş. Hadi yavaş. Tanıya bilmedim. Hadi vurma. Yakış, yakış. Bir bağırca düz. Beş altı neferiydiler, tanıya bilmedim. Yakış. Yakış, yakış. Bir bağırca düz. Lan bu saat, bu saat. Bensiz hayatını sen duyacaksan, gündüzde gecede ağlayacaksan, sen beni aktarıp tapmayacaksan, sındı aramızda olanı kör güler. Bensiz hayatını sen duyacaksan, gündüzde geceden